Salam əziz kitab sevərlər. Nə üçün? Bu an o hər şeyə, hər kəsə, ərinə də, bu cəmiyyətə də, bu şəhərə də nifrət edirdi. Onlar İçəri şəhər metrosuna tərəf gedirdilər. İti addımlarla gəzməyə alışmış Jalə oğlunun əlindən tutmuşdu. Onu az qala darta-darta ardınca aparırdı. Bir an o dönüb əsəbi halda oğluna baxdı. Amma uşağın məsum üzünü görən kimi ürəyi yumşaldı. Hətta onun halını gülümsədi. Röyal, yəni məktəbdə o qədər yorulmuşsan ki, indi ayağını sürüyə-sürüyə gedirsən, mızıltı eşidildi. İçəri şəhər metrosunun qarşısına çatanda qəflətən Röyal dartınıb anasının əlindən çıxdı və üzü aşağı parka tərəf qaçmağa başladı. Jali özünü itirdi. Oğlu heç vaxt belə şey eləməmişdi. Sözə baxan və mülayim uşaq idi. Hara qaçırdı, nə istəyirdi? O qeyri-ixtiyarı uşağın arxasınca götürüldü. Çantasını yerləyə-yerləyə qaçır, röyə alqış qırırdı. Dikdaban ayaqqabıları sürətlə qaçmağa mani olduğundan Jali onları çıxarıb əlinə aldı. Oğlunu parkın girəcəyində haqladı. Pencəyindən tutub hirsli uşağı özünə tərəf çəkdi. Onlar qarşı-qarşıya dayandılar. Hər ikisi tövşüyürdü. Bu nə deməkdir? Başa sal görüm. Yoldan ötənlər çevrilib onlara baxdılar. Qulaqlarına qədər qızarmış Röyal başını sallayıb anasının yalın ayaqlarına nəzər saldı. Ayaqqabılarını geyin. Jale biraz özünə gəlmişdi. Ayaqqabılarını yerə qoyub geyindi. Hə, de görüm, niyə bu oyunu çıxardın? İstəmirəm. Nəyi istəmirsən? Metroya istəmirəm. Jale duruxdu. Niyə? Hər gün evi metro ilə gedirik. Bugün niyə istəmirsən? Yoxsa qorxursan, nə eşitmirsən metrodan? Qorxmuram, metroya minməyəcəm, istəmirəm. Jali udqundu. Səsini yumşaqlıq verməyə çalışaraq uşağı qıdıqladı. Bəs evimizə getməyək, burada qalaq. Gedək, amma metro elə yox. Röyal biraz aralıda dayanıb müştəri gözləyən taksiləri göstərdi. Taksi ilə gedək. Jalənin çantasında cəmi 8 manat pul vardı. Taksi ilə getsək, 6 ya 7 manat yazacaq. Ani olaraq düşündü. Bazarlığa pul qalmır. Bu da təzə çıxıb, metrodan evimizin lap yanına çatırıq. Taksiyə niyə pul verək ki? Bizim maşınımız niyə yoxdur? Nə? Onlar mənə gülürlər. Metro ilə gedirik deyə məni lağa qoyurlar. Kim? Turqut, Nurlan, hamı? Göz yaşları uşağın yanağından aşağı süzüldü. O burnunu çəkib səssizcə ağladı. Yumruqları ilə gözünü silir, hıçqırırdı. Jale donub qalmışdı. Nə eləyəcəyini, nə deyəcəyini bilmirdi. Vaxtında uşağı evlərinin yaxınlığındakı məktəbə qoymaq istəmişdi. Əri isə şəhərin mərkəzindəki məktəbləri daha az səviyyəli hesab eləyib, öz bildiyini eləmişdi. Maaşa baxan ailənin sürücü tutmağa imkanı yox idi. Məktəbin tələblərini də çətinliklə qarşılayırdılar. Evdə dəfələrlə söz-söhbət olmuşdu. Jale ərini məzəmmət eləmişdi. Arxasında dura bilməyəcəydinsə, niyə bizi dağdaşa salırdın? İkimiz də işləyirik, yəni bir uşağı istədiyimiz məktəbdə oxuda bilməyəcəyik, görmürsən, çatmır. Bütün maaşımı evə gətirirəm, daha oğurluq eləməyəcəm ki. Bəs başqaları necə çatdırır? Bilmirəm, hərə özünə cavab deydi. Jale boğazını yığılan qəhəri boğub, pislərini elə oğlunun üstünə tökdü. Röyal, sən indi hər uşağın sözü ilə belə oyun çıxarıb ağlayacaqsan, yekə oğlansan. Demişəm, hər sözə fikir vermə. Saatım yoxdur, iPhone'um da. Sən dərslərini yaxşı oxuyuram, amma almırsız. Jalənin içindən sanki bir şey qırıldı. Oğlunun başını qucaqlayıb, köksünə sıxdı. Alacağıq, hər şeyin olacaq, mənim balam. Onların hamısından yaxşı oxuyursan, sən onlara lağ eləməlisin, onlar sənə yox. Taksidə yan-yana oturmuşdular. Röyalın qırşığı açılmışdı. Ötüb keçən rəngarəng vitrinlərə baxır, sevinirdi. Ana, hər gün evə taksi ilə gedəcəyik. Jale cavab vermədi. Onun gözünə hər şey qara rəngdə görünürdü. Günü sabah. Uşağı evimizin yanındakı məktəbə keçirəcəm. Bizə ora uyğundur, qərar vermişdi. Bu an o hər şeyə, hər kəsə, ərinə də, bu cəmiyyətə də, bu şəhərə də nifrət edirdi. Bu əskiliyi bizə necə rəva gördün? Ürəyində ərini yamanladı. Röyal diqqətlə anasına baxdı.
sanki onun ürəyindən keçənləri oxudu. O ağıllı, həssas və mehriban uşaq idi. Hər şeyi başa düşürdü və anasını incitdiyinə görə artıq peşman olmuşdu. Ona qısılıb əlindən öpdü, dizini sığalladı. Allah mənim balamı saxla, ona ürəyincə ver, bizi uşağın yanında xəcil eləmə. Onu xoşbəxt eləmək çətindir məgər, Jale pəncərədən çölə baxsa da heç nə görmür, ürəyində öz-özü ilə danışırdı. Uşaq onu dümsükləyib, baxışlarını özünə çəkməyə nail oldu. Sabah yenə metro ilə gedərik, sevinç də metroya minir. Qucaqlaşdılar, Jalenin gözyaşları durmaq bilmir, hey axır, axırdı. Əziz kitab sevərlər, bugünlük bu qədər. Gələn görüşlərə dək, hələlik.